açıklamaları eşitdiniz. Qalibafın açıklamaları var, ama çok təzadlı bir açıklamadır. Bir tərəfdən deyir, anlaşmazlıq artık yoktur, aydınlaşdırılıb məsələlər, ama bir tərəfdən de sərhəd məsələsinin yenə də qırmızı xətt olduğu bildirilir ve kənar ölkələrin bura müdaxiləsi imkan verilməyəcəyinə eyham vurulur. Yəni bir növ hədə qorxu var yenə burada. Onda Qalibafın səfərin hansı məqsədi daşıyır? Nəzərə alsaq ki, Qalibaf Bakıya gəlməkdən imtina edərək səfərini bir qədər təxirə salaraq Ermənistana getmişdi. O da bu səfər çərçivəsində hansı formada gərginliyin müzakirə edilməsi gözlənilir? Sözün doğrusu, Azərbaycan hökuməti bütün dövrlərdə çalışıb ki, İranla bizim çox yaxın qonşuluq münasibətlərimiz olsun. Ağırlı rəhbərlər həmişə istəyirlər ki, qonşuları ilə sülh və əmnamanlıq şəraitində yaşasınlar, sərhədyanı ticarət olsun, ölkələrin iqtisadiyyatı inkişaf eləsin, humanitar, mədəni əlaqələr olsun. Azərbaycan da bu istiqamətdə öz siyasətini qurub. Amma çox təəssüf ki, Azərbaycan öz müstəqilliyini elan etdiyi gündən biz Azərbaycanın, İranın Azərbaycana münasibətdə riyakar bir siyasət yürütdüyünü görmüş. İran həmişə Azərbaycan torpaqlarını işğal edən Ermənistana öz dəstəyini ifadə edib, onunla ticari əlaqələr qurub, onunla bütün sahələrdə əməkdaşlıq edib. O biri tərəfdən də müsəlman həmrəliyindən danışır. Yəni bugün İran parlamentinin spikeri deyirsə ki, bütün anlaşılmazlıqlar aradan qaldırılıb, Azərbaycan tərəfindən belə bir anlaşılmazlıq yaradılmıb. Yəni münasibətlərin korlanması istiqamətində hansı addımlar atılıbsa, bu İran tərəfindən atılıb. Yəni İranın əgər rəhbərliyi doğrudan da müdrik bir siyasət yürütmüş olsaydı, İranın özündə 30 milyon Azərbaycan türkü yaşayır, 10 milyondan artıq burada Şimal Azərbaycanda yaşayır. Orada 85 milyonluq Türkiyə Respublikası var. Yəni İranın dövlət maraqları, milli maraqları tələb edir ki, İran bunu əhatə edən Türk dövlətləri ilə, hələ mən Orta Asiyada Türkmenistanı söyləyirəm, orada Qazaxıstan var, Özbəkistan var və s. Yəni bunlarla, bu Türk dövlətləri ilə çox normal münasibətlər qursun, əlaqələr qursun. Bu həm İranın bütövlüyündən xidmət eləmiş olar, İranın iqtisadiyyatı inkişaf eləyər, İranda İranın parçalanmasının qarşısını alar və s. Amma biz əksini görmüşük. İndi də bir tərəfdən deyir ki, bütün anlaşılmazlıqlar aradan qaldırılıb, o biri tərəfdən də yenə sərhəd məsələsinə toxunulur. Sanki Azərbaycan hansısa sərhədləri pozmaq istəyir, sanki Azərbaycan belə deyək, Azərbaycanın Ermənistana ərazi iddiaları. Yəni bu riyakarlığın həddi hüdudu yoxdur. Azərbaycanın bugün istədiyi odur ki, Ermənistan 10 noyabr 2020-ci ildə üzərinə götürdüyü öhdəliyi yerinə yetirsin və Naxçıvandan Azərbaycana quru yol əlaqəsini maneəsiz gediş yarışı təmin eləsin. Yəni bizim istədiyimiz budur. Dəfələrlə bəyan eləmişik ki, heç bir bizim ərazi iddiamız yoxdur Ermənistana qarşı və istədiyimiz də Ermənistanın öz öhdəliyini yerinə yetirməsidir. Buna baxmayaraq elə bir biz nə deyirik deyək də, yəni bunlar öz bildiklərini deyirlər. Məqsəd də səmimi söyləyirəm ki, bu bilirsiniz, İrandakı o rejim Fars Molla rejimidir. Yəni bu rejimdə həmişə ikiyüzlülüyü ilə tarix boyu fərqləniblər. Güclərin qabağında əyiliblər. İndi də İrana niyə yataqlanırlar, niyə belə yarınırlar? Açıq söyləyirəm, yəni ona görə ki, İran diasporasından dəstək almaq istəyirlər. İranın daxilində vəziyyət, sosial vəziyyət həddindən artıq ağırdır. İran özünün düzgün olmayan siyasəti nəticəsində beynəlxalq sanksiyalarından üz-üzə qalıb. İranda bu günləri, mən elə mətbuatda oxudum ki, 15 milyondan artıq insan yoxsulluq səviyyəsindən aşağı səviyyədə yaşayırlar. İran demək, o realının dəyəri tamamilə düşüb aşağıya ki, bir kağız parçasına çevrilib, alıcılıq qabiliyyəti yoxdur. Əhali bundan çox əziyyət çəkir. İran bu məsələlərlə məşğul olmaq əvəzinə, özünün sosial problemlərini həll eləmək əvəzinə, qonşuları ilə əməkdaşlığı, ticarəti genişləndirmək əvəzinə, iqtisadi əlaqələri genişləndirmək əvəzinə, bax bu cür belə yersiz bəyanatları ilə problem yaradır. Mən hesab edirəm ki, yəni spikerin Azərbaycana əgər səfəri olacaqsa, bu səfər zamanı da bizim bütün iradlar onun diqqətinə bir daha çatdırılmalıdır və İran dəvət olunmalıdır. Növbəti dəfə çalışmalıq onları başa salaq, inandıraq ki, Azərbaycana yönəlik siyasətlərini dəyişməlidirlər. Azərbaycan İran ərazi bütövlüyünü müdafiə eləməlidir və
Əslində İran Ermənistandan tələb eləməlidir ki, öz qoşunlarını Qarabağdan çıxarsın, Azərbaycan Qarabağ üzərində öz suveren hüquqlarını bərpa eləsin. İranın tələbləri bu olmalıdır. Əgər istəyirsə ki, bizlə normal münasibətlər olsun. Azərbaycan dəfələrlə deyib ki, Azərbaycan üzərindən biz İrana qarşı hər hansı bir düşmənçilik fəaliyyətinin həyata keçirilməsinə heç bir ölkəyə imkan vermir. İstəyir bu Amerika Birləşmiş Ştatları olsun, istəyir İsrail olsun. Baxmayaraq ki, İsrail müharibədə İrandan fərqli olaraq bizə müasir silahlar satırdı. Azərbaycanı beynəlxalq arenada birmənalı şəkildə dəstəkləyirdi. Buna baxmayaraq biz dəfələrlə bunu bəyan eləmişik ki, bizim mövqeyimiz budur və bu mövqeyə sadiqdir. Biz İrandan da gözləyirik ki, İran da Azərbaycana münasibətdə yaxın qonşuluq və dostluq siyasəti yürüsün və öz siyasətini dəyişsin. İran normal siyasət yürüdəcəksə Azərbaycan tərəfindən heç bir problem yox. Yəni biz İrandan normal qonşuluq münasibətlərinin, dostluq münasibətlərinin tərəfdarıyıq. Qüdrət bəy, biz nə görürük? Sanki İranın bir Azərbaycan xofu var, Azərbaycanlı xofu var. Bunu elə daxili ixtişaşlarda, etirazlarda da görürük. Azərbaycanlıların xüsusilə təqib edilməsi, onların həbs edilməsi ilə bağlı məsələdə bütün Azərbaycandan, müstəqil və güclü Azərbaycandan qorxur İran. Və bu səbəbdən atdığı yanlış həmlələrdən sonra biz bu səfərlə əslində İranın bir növ münasibətləri yumşaltması istiqamətində sizcə səfərdən sonra hansı adımların şahidi olacağıq mı? Sözün doğrusu, şəxsən mən buna çox az inanıram. Dəfələrlə ona görə ki, İran rəsmlərinin Azərbaycana səfərləri olub, bizim rəsmlərin İrana qarşılıqlı səfərləri olub və orada hər zaman İran dostluqdan danışıb, əməkdaşlıqdan danışıb. Bizim ümumi tarifimiz olub İranla, bilirsiniz ki, bir çox mədəni, humanitar əlaqələr birləşdirir bizi. Orada 30 milyondan artıq Azərbaycanlı yaşayır, yəni Cənubi Azərbaycanda. Biz ona görə bu münasibətlərin belə deyək yüksələn xəttinə, dostluq istiqamətində inkişafında bir daha söyləyirəm maraqlıyıq. İran əslində, yəni burada onlar niyə başa düşmürlər, niyə anlamaq istəmirlər ki, əgər doğrudan da Şimali Azərbaycanı onlar özlərinin ərazi bütövlüyünə, İranın bütövlüyünə təhlükə kimi görürlərsə, əslində bizlə deməli dostluq eləməlidirlər ki, biz oradakı Azərbaycanlılara müraciət eləyək ki, yəni siz yaşayırsınız, əsas sizin milli hüquqlarınızın, insan hüquqlarınızın qorunmasıdır ki, bəli, İran onların o hüquqlarını tanımalıdır, siz orada da yaşaya bilərsiniz. Axı onlar bizə düşmənçilik siyasəti yürütməklə bizə münasibətdə. Əslində İranın bütövlüyünü təhlükə altına alırlar. Mən bir dəfə də söyləmişdim. Söyləmişdim ki, əgər İran generalları bizə hədələyəndə söyləmişdim ki, bizi siz hədələyə bilmərsiniz. Siz özünüzdən çox müştəbəhsiniz. Amma nəzərə alın ki, sizin Azərbaycana münasibətdə hər hansı bir təcavüzkar davranışınız İranın ən azı 5 yerə parçalanmasına gətirib çıxadılacaq. Hətta bir dəfə də bir tədbirlərin birində İranın səfiri mənə yaxınlaşdı, dedi ki, ay Qüdrət bəy, sizin heç İrana yazığınız gəlmiz, belə də yarı zarafat, yarı ironiya ilə ki, bəs İranı 5 yerə parçalayırsınız. Dedim, əslində mən hələ az demişim və siz mənim dediyimi ciddi qəbul edin. Və özünüz ciddi də qəbul edirsiniz, özünüzü belə aparmağına baxmayaraq. İran, yəni ciddiyyəti başa düşürsünüz daha doğrusu, özünüzü əslində ciddi aparmırsınız və məsələyə müdür hissəsində yanaşmırsınız, ağınla yanaşmırsınız. Siz əslində çıxardın dəfələrlə, elə sizin telekanaldan da söyləmişəm ki, çıxardın o əmmamalarınızı, başınız biraz pişir, başınız biraz soyusun, soyuq başına məsələlərə yanaşın. O əmmamazı da qoyun qabağınıza düşünün, bizim belə bir el məsələ var. Düşünün ki, siz nə edirsiniz? Azərbaycanın bu düşmənçilik siyasəti İranın dövlət maraqlarına cavab vermir. Və İran əslində bizdən qorxmama. O istəyirsə öz bütövlüyünü qorusun, saxlasın. Azərbaycanla, Türkiyə ilə, digər Türk Respublikaları ilə çox sıx əməkdaşlıq eləməlidir, dostluq eləməlidir. Və İranda yaşayan Azərbaycanlıların, Türklərin də hüquqlarını qorumalıdır. Onlara çox böyük sayğı ilə, diqqətlə yanaşmalıdır. İmkan verməlidir ki, onlar öz ana dillərində təhsil alsınlar, universitetləri olsun, onların qəzetləri olsun, televiziyaları olsun, onlar öz milli kimliklərini dərk eləyiblər və indi onu inkişaf elətdirə bilsinlər öz mədəniyyətlərini. İran buna imkan verməyəcəksə sözsüz ki, həmişə bu problemlər qalacaq və mən sizə deyirəm ki, bu sonda İran dövlətinin məhvinə gətirib çıxacaq.